Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve'l akibetu lil muttakin. Essalatu vesselam ala eşrefil enbiya'i vel mursalin. Habibi ilahil alamin Ebu'l Kasım Muhammed. Ve ala alihi tayyibin tahirin. لعن الدائم على أعدائهم من الآن إلى قيام يوم الدين اللهم عجل لوليك الفرج والعافية والنصر السلام عليك يا أبا الحسن السلام عليك يا علي بن موسى أيها الرضا يا ابن رسول الله يا حجة الله على خلقه يا سيدنا ومولانا إنا توجهنا واستشفعنا وتوسلنا بك إلى الله وقدمناك بين يدي حاجاتنا يا وجيها عند الله اشفع لنا عند الله يا وجيها عند الله اشفع لنا عند الله إن شاء الله تعالى Bu bizim məclisimizin, toplantımızın əvvəlindən Hazreti Ali ibn Musa Rıza aleyhisselama olunan bu təvəssülü Allah Ta'ala həm dünyamızda, həm ahirətimizdə qəbul qılsın inşallah. Və Allahın qulu da öz növbəsində bu gözəl münasibət ilə 8-ci ilahi İmamətin nurunun mövludu və doğum günü münasibəti ilə başda zəmanəmizin sahibi İmam-ı Zaman Əccəlallah Ta'ala Fərəcəv Şərif olmaqla və onun haqq nümayəndələri, naibləri, vəkilləri, mərazi təqlidlərimiz bütün dünyada cümlə cəhanımızda və bu toplumda olan rızaçılara öz kəndi tərəfimdən biz də təbrik deyirik və mübarək olsun, kutlu olsun inşallah həbimizə və Allahu Teala elə İmam-ı Rıza aleyhisselamın öz hörmətinə bu dünyada bizi Hazreti İmam Rıza yolunu bulub, tapıb, ona marifət qazanıb və bu yolda yaşamağı nasip etsin və qiyamətin günündə də bizi Həzrəti Rızaçıların sırasında, cərgəsində Allah qərar qılsın. Gün çox gözəl gündür, mübarək bir gündür və münasibət də çox bərəkətli bir münasibətdir. Və diqqət etsək, bildiyimiz kimi İmam Rıza aleyhisselam 10-cu məsum, 8-ci imamdır. Yəni 14 məsumun sırasında 10-cudur. İmamətin, imamların sırasında, cərgəsində 8-ci məsum imamımızdır. Hazreti İmam Rıza aleyhisselamın doğum günü olduğundan biz bir mövzunu seçmişik və biz bir mövzu üzərində istəyirik danışaq ki, həm bizim xatırlarımızda olan İmam Rıza dəyərləri canlansın, yenilənsin və bir daha da İmam Rıza'nın haqqını əda etmiş olaq. Ümumiyyətlə, hər bir varlığın yer üzərində bir haqqı vardır və Qur'anın bir haqqı var, Allahın bir haqqı var. Peyğəmbərlərin, nəbilərin, sələvatullah aleyhi məcməyin bir haqları vardı və İslam dini ən kamil din, ən tamamlanmış din olduğundan Allahu Teala bu 14 məsum şəxsiyyətlə bu dini tamamladığına görə bu 14 şəxsiyyətin də kəndi-kəndisində hər özünə aid olan bir özəlliklər vardı və özəl haqları vardı. Bu günləri Allah bizə nəsib edib ki, İmam Rıza adına
bir toplantı çağrılıb, dəvət olunub və biz də bura toplanmağımızla İmam Rıza aleyhisselamın haqqını əda qılırız. Bugün İmam Rıza aleyhisselamın doğum günündə cəm olmaq onun haqqını əda etməkdir. Bildiyimiz kimi İmam Rıza aleyhisselamın ömrü həyatda cəmi 55 sənə olmuşdur və bu 55 yılda onun 35 sənəsini babası Hazreti Musa İbni Cəfər İmamı Kazım kimi tanınan babasının dönəmində olmuşdu. İkinci dönəmi isə İmam Rıza aleyhisselamın 20 sənəlik imamət devridir. Ağanın imamət devri Əbbasilər xəlifələrinin zamanlarına təsadüf etdiyi için 3 Əbbası xəlifəsinin dönəmində Həzrət imamətliyin başa çatdırmışdı. Başlamış və başa çatdırmışdır. Bunun 10 sənəsi Harunur Rəşid, 10 sənəsi Muhammed, 5 sənəsi Muhammed Əmin və 5 sənəsi də ki Məmunun zamanına təsadüf edirdi və biz də bilirik ki İmam Rıza aleyhisselamın imaməti digər imamların imaməti devrindən bir özəllikləri ilə bir kaç farkı vardı. Biz çalışacağıq o farklara bu günləri bir neçəsinə işarə edək. İstərdim ki biraz bu doğum günündə imamın uşaqlıqdan, çocukluqdan Əhl-i Beyt əleyhimüsselamın yəni bu Nübuvvətin elm ocağında İmam-ı Kazım əleyhisselamın dövründə babasının zamanında onun bir hatirəsini konuşaq. Bir günləri müfəzzəl danışır ki bəs mən gəldim İmam-ı Kazımın görüşünə, gördüm ki İmam Kazım əleyhisselam bu oğlunu qucağında əyləşdirib, bunu öpür, bunu bağrına basır, dilini gəmirir və boynuna çıxardır və bununla bir ayrı bir özəl bir münasibətlərlə bir İmam Kazım əleyhisselam sevinirdi. Müfəzzəl buyurur ki mən bunu gördükdə İmam Musa ibn Cəfər əleyhisselam dedi bu çocuğu bağrına bastığı zaman bir neçə bu kəlmələri konuşmağa başladı İmam Rıza'nın bir uşaqlı küçük vaxtında İmam Kazım əleyhisselam buyurur bi abi anta wa ummi ma atya barihaka wa athara ala atiqihi وَأَتْحَرَ خَلْقَكَ وَأَبْيَنَ فَضْلَكَ İmam Kazım əleyhisselam bu oğlu ilə bu oynadığı, bu şirinliyində, tatlılığında bu konuşmanı söyləyir, buyurur ki, annem babam sənə fəda olsun, sənin kohun, sənin ətrin nə gözəldir, nə tayyibdir və sənin yaradılışın və əthərə xalqək sənin yaradılışın nə gözəl pakdir, təmizdir və əbiyənə fazlək sənin fazilətin, sənin üstünlüğün nə qədər aydındır, açıq aşkardır. Müfəzzəl buyurur, mən bunu görəndə İmam Kazım əleyhisselama bu səhnəni gördüksə, dedim, ey Allahın Rəsulunun evladı, ey Allahın hüccəti, mən bu çocuğu görəndən, bu uşağı görəndən, bu oğlunu görəndən, bunun məhəbbəti, bunun sevgisi mənim qəlbimdə elə bir yer almışdır ki, sanki sənin mənim ürəyimdə olan məqamın üstünlüyün bu uşaqla bərabər olub. Həzrəti Kazım əleyhisselam Musa ibn Cəfər əleyhisselam cavabında müfəzzələ belə buyurur ki Huva minni bi mənziləti min əbi Bu gördüyün bu mənim evladım ki şimdi qucağımdadır mənə nisbətdə mənim babama olduğum kimidir. Yəni mən babam İmam-ı Cəfər-i Sadiq əleyhisselama nəsılamsa bu çocuk da mənə o cürdür. Yəni Musa ibn Cəfər əleyhisselam buyurur ki babam Cəfər-i Sadiqdən sonra əgər mən imamamsa bu da mənim mənə nisbətdə mənim babama olduğum kimidir və bu ayəni İmam Qazı əleyhisselam buyurur ki zürriyyətən bəzuha min bəzin vallahu səmiun alim
evladları ki diğerleri diğerlerindendiler. Evladları ki diğerleri diğerlerindendiler ve Allah her konuşan, her baş veren işleri görür ve öz ilmiyle bunu bilir. Yani İmam Kazım aleyhisselam bunu ile müfezzele anlatmak istedi ki, bu uşağın, bu gördüğüm bu evladın mene nisbet bir özelliği vardır. Yani bu ayet eğer Ehl-i Beyt aleyhisselam tarafından konuşursa, tilavet olunursa, bu ayede olan bir özellik var ki, yani ben nasılamsa masumluğum, ahlakım, vücudum, batinim, dışım, içerim, hepsi aynısıdır bu. İmam Kazım aleyhisselam müfezzələ bunu anlatmak istedi. Ve müfezzəl soruşur, yabna Resulillah, olmaya bu senden sonra Allah'ın hüccətidir. İmam Kazım aleyhisselam buyurur ki, bəli, evet, benden sonradır. Mən ətəəhu rəşədə və mən əsəhu kəfər. Hər kim gələcəkdə bu uşağa itaat etsə, rəşədə, hidayət bulmuştu, hidayeti bulmuştu, hidayet olmuştu ve düz yoldadır. Herkes bu uşağa, bu evladıma eğer küf etse, eğer ona üsyan etse, o kafir olmuştu. Dikkat eləsək, görürük ki, İmam Kazım aleyhisselam burada küfür kelimesini işledir. Yani insanda imanın şartlarından biri de ki, İmam Rıza'nın imamlığını kabul etmesidir. Hazreti İmam Cəfər Sadıq aleyhisselam, hey İmam Kazım aleyhisselama devrinde, zamanında bakardı, deyirdi ki, senin sülbünde, senin soyunda bir nefer Ali Muhammed'in alemi vardır. Ama heyif ki olsun, ben onu görmeyeceğim. Dikkat edin, İmam Rıza aleyhisselam Hicri Qəmərin 148. ilinde dünyaya gelir, Zilqədənin 11'i. Ama İmam Sadık aleyhisselam Hicri Qəmərinin, yani Hicri Qəməri tarixiyle 148. senenin Şaban'ın 25'inde şehadet satır. Yani bir kaç gün İmam-ı Sadık aleyhisselamla İmam-ı Musa, İmam-ı Ali ibn Musa Reza'nın aleyhisselam ecmeyinin bir fasilesi vardı. Ama İmam-ı Sadık aleyhisselam öz imamet ilmiyle bunu çok güzel bilirdi. Çok güzel bunu ilmiledun ki ağaların huzurunda hazırdı, vücudlarında bilirdi ki İmam-ı Kazım'ın davamçısı kim olacak ve İmam-ı Kazım aleyhisselam bu konudan öz kendi evladlarını, yani imamların zərgəsinde en çok evladı olan evlad Hazreti Musa ibn Cəfər aleyhisselamdır. Maşallah 37 evladı olub ağanın ve ağa da öz evladlarına həmişə İmam Rıza aleyhisselamı bir özellikle tanıttırardı, özellikle ona işare ederdi. Diğerde evladlarım, kendi dini bilgilerinizi bu evladımdan sorun, ondan öğrenin, hatırınıza bunu həkk eləyin, yadınızda saxlayın. İmam Kazım aleyhisselam tüm gələcəkdə olan hadiseleri iyi görürdü, iyi düşünürdü ve iyi bilirdi. Ona göre de hazırlık yapıyordu evinin, kendi evinin içerisinde. Ve İmam-ı Sadık aleyhisselam ki İmam Kazım'a buyurmuştu ki, Ali Muhammed'in alimi senin sülbündedir, senin soyundan gelecekti, ama heyf ben onu görmeyeceğim. Ey kaş mene de nasip olaydı, ben o evladı dərk ederdim. Onun ismi Emirül Müminin aleyhisselamın ismiyle aynısıdır. Yani Emirül Müminin Ali ibn Abi Talib'dir, adı Ali'dir, ismi Ali'dir. Ey Musa, senin de evladın ki dünyaya gelecek, onun da ismi Ali'dir. Ali ibn Musa'dır. Bəs Rıza nereden geldi? Rıza niye şöhret tapdı? Rıza ne kadar imamın adı gelende en çok insanlar ile İmam Rıza diyorlar. İmam-ı Cavad aleyhisselam buyurdu ki, Rıza ləqəbi babam için Allah'dan gönderilmiştir. Yani İmam Rıza'nın, İmam Ali ibn Musa'nın tamamı vücudunda her ne var idisə ve tamamı olaylarla, tamamı sınavlarla,
kaynaklarla beraber İmam Ali ibn Musa Reza Allah'tan razıydı. Heç bir şeye narazı olmadı. Her ne baş verdisə, her ne gördüsə hey Allah'dan razıydı. Hatta buyurur ki, əgərləri Allah'ın ədaləti bu kadar olsa ki, ben cehenneme gidem, demek Allah'ın ədaləti budursa gerek bu da muhakkak ola. Yani İmam Rıza aleyhisselam her ne var idi, razı olduğu için Allahu Teala yerde olan hüccetine rıza ləqabını vermiştir. Ama İmam Rıza aleyhisselamın dönemi diğer imamların dönemi kimi evvelden imamlık bu məqamı, imamlık misiyası başlangıcda bir zorluklarla karşılaştı ki, demek olar İmam Rıza aleyhisselam ömrünün sonuna kadar bu zorlukların həll etdi və nəhayətdə bitirmişdi. Baxın, Əmir-ül Müminin Ali aleyhisselamın imamətə nəsb olduğu zamandan, devirdən Ali'nin haqqı nasıl qəsb oldusa, digər imamların da imamət məqamında, imamlıq dövrlərində toplumdan olan haqsızlıqlar, qəsibkarlıqlar, qasıblar imamların haqqını zayi etdikləri kimi, İmam Rıza aleyhisselamın da devrində bir iddə, bir firqələr yarandılar ki, bu firqə işi ancaq İmam Rıza'nın imamətini əzl etmək idi, İmam Rıza'nın imamətini aradan qaldırmaq idi. Bunlara deyirlər Vaqifiyyə firqəsi. Vaqifiyyə firqəsi tam Musa Kazım əleyhissəlama qədər olan şiyələrdən idi. Baxın, istəyirəm parantezdə bir nöqtəyə işarə edək ki, burası çok önemlidir ve İmam Rıza'nın da zamanında, İmam Cavad'ın da devrinde, İmam Hadi Aleyhisselam'ın da devrinde, İmam Həsən Əsgər Aleyhisselam'ın da devrinde imamlıq məqamından bunları aşağı salmaq için müxtəlif cereyanlar, müxtəlif bir işler yapılırdı. Bu həm düşmən tərəfindən olurdu, həm də insanların bu hubbu dünya rəsu kulli xətiyyəh, dünya muhabbeti bütün yapılan hataların, suçların başıdır. Ve İmam Kazım Aleyhisselam'ın da dövründe şehadetinden sonra Harunur Rəşid'in zindanında, ceza evinde şehadetinden sonra, tüm Bağdat'ta bu şehadet baş verdi ve İmam Rıza'nın zahir vücudu Medine'deydi. Toplum, Şiye toplumu İmam Rıza'nın imamlığının ekseri çoxları kabul etmediler. Ve İmam Rıza Aleyhisselam'ın karşısında dayandılar. Dediler ki, imamın cəsədini, imamın cənazəsini yıkayan, ona qusul verən gərək imam ola. Sən buradasan, sənin baban isə Bağdatdadır. Nasıl ola bilər ki, sən imam olasan? Sən imam olsaydın, sən gərək imamın cənazəsinə qusul verəydin. Və onlar İmam Kazım əleyhissəlamın bir iddəsi, bir qisməti İmam Kazımın qeybə çəkildiyi iddiada qaldılar. Bir hissəsi imamın şəhadətə yetişdiyini və qətiyyə, yəni tam kəsdilər imamətin, yəni bunlar da kəndi kəndiliyində İslam əqidəsi baxımından yolların azdılar. Odur ki, İmam Sadıq əleyhissəlam buyurur ki, sizin içərinizdə imam-ı zamanın olmadığı qeybət bir devrində heç bir zaman qariq duasını tərk etməyin. Ya Allah, ya Rəhman, ya Rəhim, ya Müqəllibəl Qulub, təbbit qalbi ələ dinik, mənim qalbim kalbimi öz dinində təsbit elə, ey Allah, ey Rəhman, ey Rəhim. Və doğrudan da imam-ı zamanın olmadığı bir durumda ola bilər, Allah bizlərdən uzaq etsin, imam-ı zamanı bəkləyək, imam-ı zamanın intizarında olaq, amma imam-ı zaman gəldikdə imam-ı zamanın önündə duraq. Nasıl ki İmam Baqir əleyhissəlam bu xəbəri vermişdir, imam-ı zamanın bizim qayimimizin zuhurunda onun qarşısında kəsəcəklər, onun qarşısında duranların əllərində Qur'an olacaq, onun qarşısında duranların əllərində şəriət olacaq, istidlal eləyəcəklər, hüccəti, burhanı, dəlil gətirəcəklər Allahın hüccətinin qarşısında Qur'anla və odur imamın konuşduqları, imamın söylədiyi haqqı həqiqətdən uzaq düşən toplum tüm vücudunda, batinində, ruhiyyəsində bunların hazmi üçün bir bunu
imamın bir zəminəsi yoxdur, şəraiti olmadığından imam-ı zamanın da qarşısında duracaqlar. Nasıl imamımız Rıza aleyhisselamın da qarşısında durdular? Əgərləri biz diqqət eləsək, görərik ki, İmam Rıza aleyhisselamın imamlığının qarşısında Əbbasilərdən, Əbbasi xəlifələrindən öncə Şiyə dunənə qədər Şiyə olan toplum dayandı. Budur imam şinaslıq, mərifəti imamın vacibliyi, özəlliyi, onun gərəkliyi insan için ki, insan zamanəsində olduğu imamla görüşəndə, Allah qismət eləyəndə çaşmasın, xəta yapmasın. Allahu Teala Quranda peyğəmbərlik konusunda insanlar için bir ayet vurur. Lə nüfərriqu bəynə əhədin min rusulih. Biz peygamberler arasında Allah'ın gönderdiği rusullar, peygamberler, resullar, nebiler arasında hiçbir fark koymuyor. Fark koyabilmeriz. Hemen bu kaide la nüferriqu beyne ahadin min eyyimmetih. İmamların da arasında, imamların da sırasında biz hiç zaman hakkımız yoktu. Fark koyaq. İmamlar aynıdılar. Ve kulluhum nurun vahid, onların hepsi bir nurdandılar ve imamlık məgərləri mahiyet konusundan, mahiyet bakımından onun nasıllığına baksak imam imamdır, fark etmir. Eğer İmam Hüseyin aleyhisselamın Kərbəlasında baş veren o dönem, o şərait İmam Rıza'nın da zamanında olsaydı, İmam Rıza aleyhisselam da aynı İmam Hüseyin aleyhisselamın yaptığını yapacaktı. O işi görəcəkdi, o qiyam edəcəkdi. Amma imamların hep kendi özellikleri zamanelerinde yaşadığı devirlerine uygun olduğu zamanda her birine bir özellik tapılıb. Mesela niye İmam Rıza aleyhisselama məhz bu şöhret tapdı, məşhur oldu deyirlər ki, Ali Muhammed'in alimidir. Niye? Dikkat eləsək, bir günleri Cabir İbni Cofi geldi İmam Baqir aleyhisselamın yanına. İmam Baqir aleyhisselamdan bir sual soruşdu. Buyurdu ki, yabnə Rasulillah, ey Peygamberin oğlu, inna iddətə şuhur indallahi itna aşar şəhrən fi kitabillah mə'məna. Nədir bunun mənası ki, Quranda Allah buyurur ki, həqiqətən bir sənədə olan aylar 12'dir. Hazreti İmam Baqir aleyhisselam Cabir'den bu sorumu duyduqda köksündən, dərindən bir ah çəkdi. Dediğimiz o sənə ki var, o sənədə ki 12 ay var, o sənə Allah'ın Resuludur sallallahu aleyhi ve sellem. O 12 ay isə bizik. 12 ay isə bizik və Hazreti İmam Baqir aleyhisselam Əmirül Müminin Ali aleyhisselamdan başladı ta qaimi Ali Muhammed İmam-ı Mehdi Əccəlallah Teala fərəcə şərik isimlerin sadaladı və isimlerin sadalamaqla və 12 ayın bəzi vaxtı biz əhli kitabla konuşanda və digər qardaşlarımızla konuşanda biz bu 12 rəqəmində durmaq için, 12 rəqəmində yani hikmet konusuna əgərləri bu rəvayətdir, amma hikmətin əsasən biz konuşsaq 12 yıl tamam olmaz məgər 12 ay olmasa. Bu günəş tarixi ilə olur olsun, Qriqoryan tarixi ilə olur olsun, təqvimi ilə olur olsun və Hicri qəmər təqvimi ilə olur olsun, fərq etməz ki, hepsi 12-dir. 12-dir ili sənəni tamamlayır. Allahın dini də, Allahın risaləti də, Allahın vilayəti də 12 rəqəmi ilə tamamlanır və bu rəqəmin də hərəsinin bir daşıyıcısı vardı və İmam Baqir aleyhisselam dərindən köksündən ah çəkməyi əbəs deyil burada. Çünki imam bilirdi ki, ta imamı Məhdinin zuhuruna qədər, imamın qiyamına qədər, nə qədər insanlar, toplumlar bunun müxalifəti olacaqlar, bu işin qarşısında duracaqlar. Bu konuşmadan sonra ben özüm bunu düşündüm ki, bəs niyə İmam Rıza aleyhisselam ömrünün son iki və biraz da fazla aşağı yuxarı yılın ki,
Məmunun göstərişi ilə, Məmunun əmri ilə Mədinəni tərk etdikdən sonra təhdid ilə yolda gələndə Xorasandan keçəndə Nişaburda ki İmam Əleyhissəlam durdu, kəravan durduğu bir zamanda, qafilə durduğu bir zamanda duydular ki Peyğəmbər soyundan bir kişi gəlmişdi. Gedək bundan təbərrükən mübarək bir hədis duyaq, hədis yazaq. Gəldi hədisi silsiləy zəhəb, yəni altın kimi zəncir varı olan bir hədisi İmam Əleyhissəlam niyə tohid və imaməti orada mətrah etdi? Niyə o konuda konuşdu? Niyə imam təbərrükən tarixi başqa bir hədis söyləmədi? Yəni burdan məlum olur ki imamın Mədinədə yaşadığı illərdə bir qurum ki Vaqifiyyə firqəsi idi və onlar azmışdılar, zəlalətə düçar olmuşdular. Onlardan bəziləri onlardan imamın hikməti ilə, imamın elmi ilə qayıtdılar, geri döndülər, hidayət oldular. Amma onlardan bir qismi də həlak oldu, məhv oldu. Bu, ilgili bir nöqtə var burada ki, o həlak olanların içərisində İmam Kazım əleyhissəlamın etimad etdiyi vəkillər var idi, İmam-ı Zaman vəkilləri var idi, onların haqları var idi, vücuhat cəm eləyələr, xumus cəm eləyələr, zəkat cəm eləyələr imamın nümayəndəsi ünvanındaydı. Amma o ki, bəzi işlər var ki, insan özünün bəzi vaxtında idarə edə bilməyəndə, özünü unudanda nə olur? Özünü də kaybedir. Və budur ki, İmam Əleyhissəlamın Nişaburda söylədiyi o hədisi silsiləyi zəhəbin mənası budur ki, yəni siz nə qədər la ilahe illallah desəz, siz nə qədər tohiddən danışsaz, konuşsaz, əgər orada vilayət olmasa onun bir faydası yox. İmam özündən sonra Mədinədə qoyub gəldiyi topluma bir mesaj verir və gedəcək bir yerə də bir mesaj verir və qafilə durduğu zamanda imamdan istəyirlər ki, ey Allahın Höccəti, Peyğəmbərin evladı, sən bizə bir dənə bir hədis deyinən, İmam əleyhissəlam elə durduğu, elə kəcavədən bu hədisi söyləyir. Kəlimətü lə iləh illəllah hisni fəmən dəxələ hisni əminəmin əzabi. İmam əleyhissəlam öncədən bu hədisi söyləməmişdən qaba, hədisin sənədin söyləyir. Hədisin də sənədi babası Musa ibn Cəfər əleyhissəlamdan ta Allahu Teala'ya hədisi qudsə gedir, çıxır. İmam bu kəlməni dedikdən sonra buyurur ki, bir kəsi ki, la ilahe illallah kəliməsi Allahdan başqa heç bir məbud, heç bir ilah yoxdur desə, Allahu Teala buyurur ki, o mənim qalamdadır, o mənim qalamdadır və mənim əzabımdan əmin amanlıqdadır. Elə bunu imam dedi, bu cümlə bitdikdən sonra qafilə hərəkət etdi. Qafilə hərəkət edəndə bir an qafilə yenidən durdu. Durandan sonra imam kəcavədən bunu söylədi. Buyurdu ki, bi şurutiha və ənə min şurutiha, onun şərtləri var və mən onun şərtlərindənəm. İmam kəndi-kəndisinə burada mən onun şərtlərindənəm. Yəni, hər bir insan əgərləri la ilahə illallah konusunda söhbət etsə və bu Allahın qalası olan la ilahə illallahı vilayətsiz bulsa və vilayətsiz qəbul etsə, o la ilahe illallah ondan qəbul olunmur. Odur ki, bizim həmin Cəfər ibn Cəufinin İmam Baqir əleyhissəlamdan ki, 12 ay konusunda soruşduğu ayəni biz burada nə edirik? Gəlirik, tətbiq edirik. Biz də Allahı an veririk. Həzrəti Musa ibn Cəfər əleyhissəlamın və oğlu Əli ibn Musa Rıza əleyhissəlamın haqqına Allah bizim zamanəmizin sahibinin zuhurun təcil və tez qərar bulsun. Və inşallah Allah bu topluma tez bir zamanda inşallah İmam Rıza əleyhissəlamın ziyarətini nasib etsin inşallah. Allahı and veririk İmam Rıza əleyhissəlamın dərgahında olan məqamına, hörmətinə, katında olan o uca hörmətinə, onun abrına, heysiyyətinə Allah
bizim ahir-i akıbetimizi hayra xatm eləsin. Ve inşallah bizi zamanımızın imamının rizayetini kazanmak için yaşayıp çalışanlardan karar kılsın. Ve imam-ı zamanımızın zuhurun təcil karar versin. İslam dünyamızı, Müslümanları Allah her yerden müzaffer karar kılsın. Ve bu günleri İslam için, din için zindanlarda, cezaevlerinde, dünyanın her yerinde olursa onlar susları olmadan əzab-ı əziyyət çekirlər. Allah İmam Rıza'nın dualarının hayrı bereketini onların halına ait karar versin ve onlara da inşallah azadlık nasip etsin. Ve bu konudan toplumumuzun tarafından inşallah İmam Rıza Aleyhisselam'ın bir xassi salavatını da zikredek inşallah.